Mənə söhbət belə olub da. Anargil deyən dükkanın qabağında o işitdə üstü avtomatlı maşın yoxdur. Vay elə bir maşın girib məhliyə. Hamını gülləliyib çıxıb. Güllələr də pəncərədən girməyiblər, fırlanıblar qapıdan girmirlər. Allah uğraşdı deyirəm sənə. Allah pinədə də bayaq demirdin qonşumayan uşaqlar. Allah nəyi var onu da deyirəm sənə. Hələ deyir ki, anarın bəxti gətirib. Allah güllə girib skvoz çıxıb. Anarın bəxti maşını gətirib qardaş. Atası rəhmətli Zloyday da idi, amma yaxşı kişi idi. Allah rəhmət eləsin. Allah canı gəl. Sağ ol, Nəniş. Ölənləri üzrə olun. Allah qəmin olsun. Sağ ol, qardaş. Telman amı canlara dəyən kişi idi. Allah rəhmət eləsin ona. Sən anarı gördün? Deyir ki, özüm verib qabağa. Atıb güllənin qabağını özüm. Sən də hardan deyə bu paraşı söhbətdə? Qutardı, alı da. Hep gideceksin. Ben gideceğim. Biz de giderik. Kaçtayan mı? Ne kesin falat ki? Kesin kardeş. Kesin. Kesin. Ben buradayım. Kesin. Allah kömeği bize olsun. Kesin. Kesin kardeş. Kesin içeri. Gelin siz de gelin. Oturun. Kesin. Kesin.